Salam, mənim adım Səməd Ağayevdir və siz Asbaxşı video blogunu izləyirsiniz. Xatırladım ki, yeni videolarımızı həmçinin myblogs.az saytından da izləyə bilərsiniz. Bugün mən sizə Zəngəlik kitabı və yaxud da Kniqa Cungli, həmçinin Zaman adlı qatar Azərbaycan filmi haqqında məlumat verəcəm. Beləliklə başlayaq. İlk olaraq sizə Zəngəlik kitabı filmi haqqında məlumat verəcəm. Bu film haqqında qısaca danışacağım. Çünki ehtimal edirəm ki, çoxunuz Maugli haqqında məlumatlısınız. Bilməyənlər üçün isə deyim ki, Maugli körpə vaxtı Bagira adlı qara pantera tərəfindən tapılmış və sonradan canavarlar dəstəsi ilə yaşayan insan övladının adıdır. Filmdə əksər heyvan növlərini görmək olar. Xüsusən də filmdə Sülük Dağı adlandırılan yerdə bunu etmək daha asandır. Qeyd edim ki, film çox gözəl 3D grafika ilə düzəldilib və filmdə görəcəyiniz hər şey animasiyadır. Təkcə Maugli rolunu oynayan Neil Setidən başqa. Filmdə diqqətimi çəkən əsas tərəf isə insanların təbiətə qarşı laqeyd davranışına edilən işarə oldu. Əsasən də bu mövzuya ehtiyatsızlıq üzündən meşələrdə baş verən yanğınlar vasitəsilə toxunulub. Fikrimcə bu filmə rahatlıqla bütün ailə ilə baxmaq olar. Mən isə bu filmi 10 ulduzdan 8-inə layiq görürəm. İndi isə Kənan Musayevin Zaman adlı qatar filmi haqqında məlumat verəcəm. Öncədən qeyd edim ki, film 18+ kateqoriyasına aiddir. Filmdə bir ailənin faciəsindən bəhs edilir. Zeynəb adında balaca bir qızın anası Rusiyaya müalicə üçün gedir və orada xəstəliyindən dünyasını dəyişir. Lakin filmdə xəstəliyin nə olduğu barədə məlumat verilmir. Sadəcə bir tamaşaçı kimi məndə təəssürat yarandı ki, bu xərçəng xəstəliyidir. Anası sağ olduğu müddətdə Zeynəb hər gün anası ilə Skype-la danışır. Amma sonradan anası ilə əlaqəsi kəsilən qızcığaz çox əziyyət çəkir. Yaxınları da ona həqiqəti deməyə çəkinir. Bir gün Zeynəbin nənəsi televiziyada göstərilən mahnı yarışmasında Zeynəbin anasına çox oxşayan bir müğənni görür və sonra onunla görüşüb Zeynəbə bir müddət analıq etməsini xahiş edir. Bəs görəsən müğənni karyerasına yenicə başlayan bir qadın buna razı olacaqmı? Bunu bilmək üçün filmi izləməyiniz gərəkir. Ümumilikdə filmdə show biznes, xəyanət, drama və bir çox başqa mövzulara toxunulub. Mən bu filmdə ən çox Oksana Rəsulova və Həmidə Ömərovanın rolunu bəyəndim. Şər Qarşanda filmində Oksana Rəsulovanın rolunu bəyənmişdim. Və növbəti filmdə Oksana Rəsulovanın rolunu görəndən sonra həqiqətən bu xanımın aktyorluq qabiliyyətinə sahib olduğu mənim üçün təsdiqləndi. Filmin əvvəlində və ortalarında bəzi məqamlarda operator işini bəyənmədim. Daha dəqiq desək, bəzi məqamlarda kamera məncə lazımsız yerə titrəyirdi. Lakin təəssüf ki, filmi mənimlə bircə kinoteatrda cəmi cümlətanı 5-ci adam izləyirdi. Onun da ikisi cütlü olduğuna görə qalır 3 adam. Mən isə bu filmi 10 ulduzdan 6-sına layiq görürəm. Dostlar, qeyd edim ki, film haqqında səsləndirdiyim fikirlər mənim şəxsi fikirlərimidir. Siz də kinoteatra gedin, filmi izləyin və öz şəxsi fikirlərinizlə bu videonun rəylər bölməsində bölüşün. Özünüzə yaxşı baxın. Hələlik.